لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. مرحوم علامه امینی چه دی هندوستانا اوردا بی کتابخانه دی گتدم، کتاب اشتمیشتم یازلیب علینین شانینده، اوردا بی حدیس وار، او حدیسی آلماغا نه قدر او کتابخانانون بوینه رئیسینه او باشچیسینه یالواردم چی قوی بو کتابخانادا من بی نیچه گون قالیم او کتابی تاپیم او حدیسی یازیم. Tapa var, sandığa döydü, neçə gün vəxt lazım idi. Bir kitabxana ki, məsələn, bir 50 min cilt kitab oraya vurulurdu. Nə cür tapa vurar? Dedi, olmaz, heç bir saat da qoymaram. Ürəyim de eləsin, de belə yol. Başladım ağlamağa, uşaq təkib. Ondan da o kitabxananın məhsulunun başçısının ürəyi mənə yandı, müdürün. Dedi ki, bir saat vəxt veriyəm, ha sənə? Bir saat, gir bu kitabxanaya. Kitabxanadan varid oldum, varid oldum, bir nəcür tapım. Elə varid olacağı getdim, qəfəsənin qabağında dayandım. Dedim, ya Əli, əlimi uzatdım, kitabı çəkdim, gördüm, həm onun kitabda dalı sizək gəzmişəm. Dedim, ya Əli, açdım kitabı gördüm, həm onun hədisdir ki, dalı sizək gəlmişəm. Yazdım, çıxdım, 5 dəqiqə çəkmədi. O kitabxananı idarə eləyən mənə dedi ki, tapdım kitabı, yazdım. Bu 50 min cilt kitabın içində dedim, tapdım, yazdım. Dedi, nə cür tapdın axı? Dedim, 2 dənə ya Əli xəştədim. 2 dənə dedim, ya Əli, ya Əli. Nə oldu Əliyən məzhər əl-əzazıb. Təcidxu avnən ləkəfin nəvavib. Kull həmmin bəxəmmin səyəncəli. Bi vilayət kə ya Əli, ya Əli, ya Əli. Kull həmmin hər qəm qüssüm var, hamısı dağlar. Dinən ya Əli, hala da iş becəriklər, dava salıklər. Əli varmızdır, Əli. Kull həmmin və qəmmin səyəncəli. Bi vilayət kə ya Əli, ya Əli, ya Əli.